əziz xanımlar, kanalıma və mətbəximə xoş gəldiniz. Bugün mən sizlərlə şaftalı kek hazırlayacağım. Əvvəlcə mən belə bir qab götürmüşəm, yağlı kağız sərmişəm qabın içərisinə və biraz da yağlamışam. Daha sonra 2 xörək qaşığı şəkər tozunu səpəcəm bunun üzərinə, yağlı kağız üzərinə. Sonra şaftalıları bu cür səliqəylə düzürəm. Bu cür yığdım. İndi bunu qoyacağım bir kənara. İndi isə başlayaq kekimizi xəmirin hazırlamağa. Bunun üçün bizə 3 yumurta, 1 stəkan şəkər tozu, yarım stəkan bitki yağı, 1 stəkan qatıq, 2 stəkan un, 1 ədəd vanil, 1 ədəd qabartma lazımdır.